Kriminal aləmdə Necat Lənkəranski leqəbi ilə tanınan Necat Əkbərovun silahlı hücuma məruz qaldığı hadisə ilə bağlı növbəti məhkəmə prosesi keçirilib. APA məlumat yayıb ki, Bakı Ağır Cinayətlər Məhkəməsində Hakim Vüqar Quliyevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslər ifadə verib. Təqsirləndirilən Şahmar İsmailov ifadəsində bildirib ki, qohumu Elnur Qasımovun ölümündə Necat Əkbərovun əli olub, amma özünün Necat Əkbərovu öldürmə niyyəti olmayıb. Necatın ayağına 3 dəfə atəş açıb, Şahmar İsmailov qeyd edib ki, Necat öldürmək üçün bir neçə dəfə şansı olub, ancaq bunu etməyib. Qeyd edək ki, Elnur Qasımov kriminal aləmdə Qardaşoğlu kimi tanınan avtoritet olub. Proses dekabrın 6-sında davam etdiriləcək. Qeyd edək ki, Nicat Lənkəranski bu hadisədə zərər çəkmiş qismində iştirak etsə də, o hadisədən bir müddət sonra Cinayət Məcəlləsinin 234-cü maddəsi ilə həbs olunub. Xatırladaq ki, hadisə martın 10-u saat 15-radələrində paytaxtın Nəsimi rayonu Səməd Vurğun küçəsində baş verib. İstintaqdan Şahmar İsmailov, Vüqar Quliyev, Ramal Məmmədov və digər lərinin bir qrup şəxsalında sifarişlə Nicat Lənkəranlı qadı ilə tanınan Nicat Əkbərovu öldürmək məqsədi ilə qeyd olunan ünvanda qanunsuz əldə olunmuş odlu silahdan atəş açması, sonuncunun atəşdən yayılması nəticəsində təsadüfən hadisə yerində olan Tamerlan Hüseynov və Fəqan Rəhimlinin müxtəlif xəsarətlər almasına əsaslı şübhələr müəyyən edilib.